67 min manatla satışa çıxmış tam dolu əşyalı həyət evimiz. Yerləşmə yeri Saray qəsəbəsi Tərlan Şadlıq Sarayının arxa hissəsində yerləşir dəyərli izləyicilərimiz. Yolla, əsas prospekt yolla məsafəsi 300 metr. Gördüyünüz kimi həyətidir. Suyu, qazı, işığı, kanalizasiya sistemi mərkəzidir. Keçək evimizin içərisinə. Evimizə daxil olduqda bölgü dəhliz vasitəsiyləndir otaqlara və evimizin sağda yerləşir qonaq otağı. Baxın, belə bir qonaq otağıdır dəyərli izləyicilərimiz və evimizin yataq otağı. Baxın, belə bir yataq otağı, pəncərənin qarşısı açıqdır və burada yerləşir evimizin mətbəxdir. Qiymət 67 min manat deyilir, endirim də olunacaq və belə bir otaq, yataq otağı 3 otaqdan ibarətdir və evimizin sanitar qovşağı. Evin də torpağın da kupçası var. İzlədiyi üçün hər birinizə təşəkkürlər. Sağ olun, salamat qalın.